Mərhəmli və bağışlayan Allahın adı ilə. Nəçöl bəlağə. Nə çox oruç tutan ki, oruç tutmağından ona acılıq və susuzluqdan başqa bir şey qalmır. Nə çox namaz qılan ki, namaz qılmasından ona ayaqlıq və əziyyətdən başqa bir şey qalmır. Zirəklərin yuxusu və onların oruc aşmaları necə də gözəldir. İmanınızı sədaqə ilə qoruyun. Vur dövlətinizi zəkat verməklə amanda saxlayın. Bir-birinin ardınca gələn bəla və çətinlikləri dua etməklə uzaqlaşdırın. İnsanlar 3 qisimlər. Rəbbani və ilahi alim. Nicat və qurtuluş tapmaq yolunda olan, elm axtaran və öyrənən. Kiçik və zəyif mülçəklər ki Her çağıranın arkasında gelir ve her külekle bir tarafa eğilirler. Elim nurundan ışık götürmeyebiler ve mühkem sütuna sığınmayabiler. Ey kumeyl! Elim maldan daha yaxşıdır. Elim seni koruyor, malı ise sen koruyursan. Bağışlamak mal azaldır, elim ise bağışlamak neticesinde artır. Sərvət ilə yetişdirilmiş şey və əldə edilmiş böyüklük onun əldən çıxması ilə əldən çıxar. Ey Kumeyl ibn Ziat, elimlə tanışlıq və onu əldə etmək dindir ki, ona görə savab və mükafat verilir. İnsan elimlə öz həyatında itaat və təbəçiliyi, ölümdən sonra isə yaxşı və gözəl sözləri əldə edir. Elim hökm edən, mal isə hökmə tabe olan və məğlubdur. Ey Kumeyl ibn Ziya. Sərvət toplayanlar diri olmalarına baxmayaraq həlak olublar. Alimlər zaman durduqca duracaqlar. Onların vücudları itib, surətləri isə qəlblərdə bərqərardır. Bil ki, burada çoxlu elmim var. Əgər onun üçün onu öyrənən şəxslər tapa bilsəydim. Bəli, zehni itə olan tapıram, amma ondan xatiricəm deyiləm. O, dini vasitələri dünya üçün istifadə edir və Allahın nemətləri ilə onun bəndələrinə və dəlilləri ilə onun dostlarına lovğalıq edir. Yahud elm əhline itayətçi olan birini tapıram, amma onun öz ətrafı barəsində göz açıqlıq və ayıqlığı yoxdur qarşıya çıxan ilk şübbə onun qəlbində əks şək şək və guman alovu şövlələndirir. Bil ki, nə bu layiqdir, nə də o. Yaхуд da ləzzət və kəifdə ifrata varan və asanlıqla şəhvətə və nəfsi istəyinə təvə olan bir kəs tapıram. Ya da toplamaq və yığmaq vurğunu olan bir kəsi. Bu iki nəfər də Dini hər hansı bir işdə işte qoruyanlardan değildilər. Bunların ikisinə ən yaxın misal otlayan dörd ayaqlılardır. Belə bir dövrdə elm daşıyıcısı və qoruyanın ölümü ilə ölür. Yərizü Allahın dinini dəlil və sübut ilə bərqərar edən şəxsdən boşalmaz. Ya aşkar və məşhurdur, ya da qorxu içində və Gizlincə Allahın aydın sübut və dəlilləri aradan getməsin. Onlar neçə və hardadılar? Allahə and olsun ki, onlar sadəcə çox az Allah yanında məqam və böyüklük baxımından isə çox əzəmətlidilər. Allah öz aşkar dəlil və sübutlarını onlar həmin dəlilləri öz bənzərlərinə tapşırana və qəlblərində əkənə qədər onların vasitəsi ilə qoruyur. Elm və bilik həqiqi bəsirətlə birdən onlara üz tutub və onlar ausudəlik və sevinclə, yəgənlik və inanla əldə ediliblər. Naz nいまt içində böyüyən insanlara çətin və ağır olan şeyləri yüngül və asan qəbul edənlər. Nadanların qaştıqları şeylərə adət ediblər. Allahın yer üzündəki xəlifə və canişinləri onlardılar ki, Onun dininə dəvət eləyirlər. Onlarla görüşməyin çox xəsrət və ardusundayam.